Kanalımdan herkese salam. Bugün tadına doyabilmeyeceğimiz mühteşem iki cür popcorn hazırladım. Hem karamel soslu popcorn, şirin olduğu için, şirin hoşladığım için, hem de duzlu popcorn. Çok asan, hazırlanması da çok eğlencelidir. Yemeği onun da eğlencelidir. Hakikaten de hem de evde hazırladığımız zaman en azından ne kadar temiz halde hazırlandığına göre içimiz daha rahat olur. İndi isə keçirik bu mühteşem popcornlarımızın hazırlanma qaydasına. Siz de hələ də kanalıma abunə deyilsinizsə abunə olursunuz. Videonu bəyənsəz like etməyi unutmayın. Karamelli popcornlarımızı hazırlamaq üçün tavamın içərisinə bu qaşıqla bir duru yağ tökdüm. Və burada bir stəkan bizim qarğıdallarımız var. Dayanmadan demək qovurmağa başlayırıq ta ki artıq popcorn vəziyyətinə düşənə qədər, yəni patlayana qədər qovururuq. Daha sonra isə uşu qapağını örtürük. Və qovuran zamanda yəni əlinizi çəkmirsiniz, çünki hər tərəfli qovrulmağı üçün, hər tərəfli bişməsi üçün patlayana qədər qaşıqla qovurmaq lazımdır. Qovurma zamanı isə qazımızın xodunu çox verməlisiniz. Yəni lam xodda deyil də güclü xodda partlamalıdır. Popcornlarımız partlamağa başlayır. Bu hissədə isə demək sadəcə bu cür edə-edə popcornlarımızı partladırıq. Yəni artıq qaşıqdan istifadə etmirik. Çünki zərər görə bilərik. Çünki qovura-qovura da onsuz ara bir yanmalarım oldu əlimdə. Demək aram-aram götürüb tavanızı belə silkələyirsiniz. Hər biri patlasın. Və qovurma zamanı uşu gördünüz ki uşu qovrulub, yavaş-yavaş rəngi də dəyişib, şişməyə başlayıb. Tez qapağını örtün, çünki uşu patlamağa keçəcək. Qazınızın xodu da güclü olmalıdır. Popcornlarımızın karamelini hazırlamaq üçün 100 qram şəkəri tavamızın içərisinə alırıq və çox lam xodda əriyənə qədər pişirib götürülür. Artıq şəkərimiz əridi. Sosumuz demək olar ki hazırdır. Daha yaxşı qarışdırmaq üçün popcornlarımı biraz böyük iri qaba aldım və bu mənim popcornumun yarısıdır. Digər yarısının başına nə gəldi onu da deyəcəm. Demək götürürəm sosumu, üzərinə gəzdirməyə başlayıram belə. Gəzdirdikdən sonra tez bir şəkildə başlayırıq qarışdırmağa. Bunu tez-tez etmək lazımdır ki, çünki şəkər əriyir. Əriyir deyilmək, şəkər donur. Onun üçün də tez-tez etmək lazımdır. Daha sonra bunu edən zaman narahat olmayın. Nə qədər birləşsin. Çünki daha sonra rahat bir şəkildə onları bir-birindən ayırmaq olur. Aha. Demək, hazırdır. Çox
yapmayı düşünmüyorum çünkü istedim. Biraz koyak kenarda soysun. Tadı da bal kim oldu. Bakın. Yani yapışmasından hiç korkmayın. Çünkü rahat bir şekilde de birbirinden ayrılabilir. Demek son olarak keçirik popkornlarımızı birbirinden ayırmağa. Çok rahat bir şekilde ayrılır. Çok tadlıdır. Çok lezzetlidir. Demek benim popkornumun dediğim yarısı oldu. Diğer yarısını ise duzla ettim. Yani popkornlar artık tatladı. Qabda, tavada biraz saxladım ve içerisine duz sattım. Yani hem duzlu hem de karamelli, şekerli popkornumuz oldu. Siz de isteğe göre çok edin ve kenarda da ayrı hem duzlu edin hem de şekerli. Çok rahat bir şekilde ayrılır birbirinden. Dadı hakikaten çok güzeldi. Çok güzel alındı. Bakın. Şimdi bunu parçalayacağım. Artık popkornlarım hazırdı. Bunlar benim karamelli popkornlarım. Çünkü ben şirin hoşluyorum. Yoldaşım da duzlu hoşladığı için ona da popkornlar partladıktan sonra sadece üzerinden duz septim ve her ikisi de süper oldu. Siz de hazırlayın, yiyin, nuş olsun. Kanalımı beğenseniz, videonu beğenseniz, kanala abone olmayı, videonu beğenmeyi unutmayın. Dostlarınızla kanalımı bölüşün ki biz bir yerde büyüyelim. Növbəti yemek videomda görüşürüz. Helalik.